Tutaq ki, yeni bir smartfon aldıq və indiyə qədər olan bütün məlumatlarımız köhnə telefonumuzda qaldı. Nömrələr, şəkillər, təqvim, qeydlər, hətta tətbiqlər belə. Bizə də lazımdır ki, köhnə məlumatlarımızın hamısını yeni cihazımıza gətirək. Bunları bir-bir etmək uzun və yorucu olar. Android'in geniş və funksionallığı bizə imkan yaradır ki, sadəcə bir tətbiqin köməklə klonlama əməliyyatı aparaq. Bəli, TechTips-də bugün köhnə smartfonunuz olan bütün məlumatları yeni smartfona daşımağın yolundan danışacaq. Azərselin təqdimatında TechTips rubrikasını izləyirsiniz. Azərsel, rəqəmsal dünyanı yarad. Bu əməliyyatı yerinə yetirmək üçün ilk öncə Play Store-dan Phone Clone adlı tətbiqi hər iki smartfona yükləmək lazımdır. Tətbiqə daxil olduqdan sonra ilk öncə lazımi icazələri verməliyik ki, klonlama əməliyyatını apara bilsin. Bu adımı tamamladıqdan sonra qarşımıza iki seçim çıxır. Old Phone və New Phone. Məlumatı hansı cihazdan köçürəcəksə, həmin telefonda Old Phone, yəni köhnə telefon. Məlumatı hansı telefona köçürəcəksə, həmin cihazda New Phone seçimini edirik. Sonrakı addımda yeni telefonun ekranında Scan QR kod düyməsinə toxunub, köhnə telefonun ekranında görünən QR kodu oxuduruq. Smartfonlar arasında bağlantı yarandıqdan sonra köhnə telefondan köçürmək istədiyiniz faylları seçirsiniz. Burada kontaktlar, mesajlar, videolar, müxtəlif digər faylları və tətbiqləri yeni telefona köçürmək mümkündür. Öz seçimlərinizi edib transfer düyməsini basdıqdan sonra smartfonlar arasındakı məlumat göndərilmə prosesi başlayır. Yuxarıda göstərilən yükləmə faizi tamamlandıqdan sonra isə proses başa çatmış olacaq və bütün məlumatlarınız yeni smartfona yüklənəcək. Qeyd edək ki, Play Store-da iki fərqli Phone Clone tətbiqi var. Bunlardan biri Huawei internet servisə aid olan, digəri isə Innovative Technologies istehsalıdır. Birinci tətbiq istənilən Android cihazdan məlumatı alır, amma yalnızca Huawei cihazlara köçürməkdir. İkinci tətbiq isə marka fərqi qoymadan bütün əməliyyatları həyata keçirə bilir. Hər iki tətbiqin linkini ənənəvi olaraq YouTube videomuzun açıqlama qismindən tapıb smartfona yükləyə bilərsiniz. YouTube kanalımıza abunə olmaq və ən əsası bildirişləri açmaq yaddan çıxmasın. Əgər bizi Instagramdan izləyirsinizsə, faydalı videolarımızı save etməyi unutmayın. Əmin olun ki, bir gün bu tətbiqlər mütləq köməyinizə çatacaq. Hey, bir də salam. Aşağıda gördüyün bu videoda sənə maraqlı gələ bilər. Mütləq izlə. Kanala abunə olmaqsa yaddan çıxmasın.